Onda deyirsiniz ki, hər çalışdığınız xanımı sevirsiniz. Deyərdim ki, bəli. Bilirsiniz, bizim hər birimizin daxilimizdə bir uşaq var. Bəzən həmin andakı bəzi duyğulara ehtimal olunur ki, xanımın paxıllığına çəkir. Belə bir fikirlər dolaşır. Amma əslində ünsiyyət vaxtı ki, məhz o uşaqla ki, ünsiyyətə giririk biz. Həmin o anda bütün lazımsız orada olan duyğular hamısı çəkilir. Siz birbaşa kökə gedirsiniz də, belə deyim. Kök hissinə toxunursunuz. Bəli, o andakı bəzi duyğuları hiss edirəm. Mən o hissəyə baxmadan məhz o içəridəki uşaqla ünsiyyətə başlayıram. Afət xanım, necədir baxın, çətin tərəfi, asan tərəfi? Bax, bunu necə dəyərləndirərdiniz? Bax, qadınlarla işləməyin çətin tərəfi budur, asan tərəfi də budur. Asan tərəfi düşünürəm ki, qadın olduğum üçün artıq qadını daha yaxşı anlayıram. Bu asan tərəfidir. Onun emosiyalarını anlayıram, duyğularını və çətin tərəfi. Çətin tərəfi nədir? Çətin tərəfi ilkin olaraq ilk ünsiyyətdə hiss elədiyim o hələ ki yad görmək. Yəni ki, hələ ki siz yadsınız da mən. Biraz ehtiyatlılıq. Sərhəd qoyurlar. Bəli, sərhəddin olmağı, onu görürəm. Amma çox qısa müddətdə necə o dağılır, o pərdə qalxır aradan.